Investas investisiya şirkəti sizi salamlayır. Bu həftənin önəmli xəbərlərindən biri də cümə axşamı Bakı vaxtı ilə saat 00:00-da Yeni Zelandiya Mərkəzi Bankının uçot faiz dərəcələri ilə bağlı qərarıdır. 2015-ci ilin ortalarından ölkə iqtisadiyyatına dəstək olmaq məqsədi ilə Yeni Zelandiya Mərkəzi Bankı uçot faiz dərəcələrini 3.5%-dən 2%-ə aşağı salsa da sentyabr ayında 2% səviyyəsində saxlamışdır. Lakin buna baxmayaraq noyabr ayında yenidən inflyasiyanın aşağı düşmə ehtimallarını nəzərə alaraq uçot faiz dərəcələrini 2%-dən 1.75%-ə azalması ehtimalı ola bilər. Bütün bu gözləntilər fonunda cümə axşamı dərc olunacaq xəbər 1.75 və daha az göstərici ilə açıqlanarsa, bu NZD/USD üzrə cütlüyün 0.7150 0.7034 dollar səviyyəsinə dək enişinə səbəb ola bilər. Investas investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arz edir.